Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Zabrat qəsəbəsində 118 saylı marşrut yolunun üstündə yerləşən, bu gözəl şəxsi özünə tikilən və hazırda yaşayış olan 2 mərtəbəli həyət evimizi təqdim edəcəm. Ev 2,5 sotdadır, 2 mərtəbəli evdir. Hər mərtəbəyə ayrı-ayrı xodları var. Mən hazırda 1-ci mərtəbədən daxil olub, 2-ci mərtəbədən çıxışa qədər sizə təqdim edəcəm. Evin sağ və sol tərəfindən arxa tərəfinə keçmək mümkündür. Yeddi otaqdan ibarətdir. Evin ümumi sahəsi 250 kvadrat metrdir. Hər tərəfi yaşayış yeridir, düz yolun qırağında yerləşir. Gördüyünüz kimi həyəti tam etdaşdır. Əkin üçün bəzi hissələrdən sahəsi də saxlanılıb. Bu birinci mərtəbəmizin dəhlizidir. Hər mərtəbədə ayrı-ayrı sanitar qovşaq var. Mətbəx isə bir dənədir, birinci mərtəbədə yerləşir. Bu evimizin mətbəxidir. Satış zamanı mətbəx mebeli evin içərisində qalacaq. Evin dörd tərəfi də cütdaşla tikilib, istilik sistemi isə kombidir. Kombisi də hazırda işlək vəziyyətdədir, evdə yaşayış olduğuna görə. Və dəyərli izləyicilərim, sizi çox yormadan evin qiymətini qeyd edirəm. 120 min manatdır. Real alıcı olarsa, qiymətdə də endirim oluna bilər. İki ailənin çox rahatlıqla yaşaya biləcəyi evdir. Çünki hər mərtəbəyə ayrı-ayrı xodları var. Bu da növbəti bir yataq otağımızdır. Məktəb evin yanındadır. Marşrut düz evin yanından keçir. Koroğlu metrosuna cəmi 15 dəqiqəlik məsafədir. Tez-tez işləyən marşrutdur. Bu birinci mərtəbəmizin sanitar qovşağıdır. Hamamın aksesuarlarına qədər qoyulub artıq. Bu da birinci mərtəbədə yerləşən qonaq otağıdır. İkinci mərtəbəmizdə də əlavə qonaq otağımız var. Evin ümumi sahəsini bir daha qeyd edirəm. 250 kvadrat metrdir. Bu da sonuncu birinci mərtəbənin otağı. Hörmətli izləyicilərimiz, bu kimi videoların davamını izləmək istəyirsinizsə, kanalımıza abunə ola bilərsiniz. Bəyəndiyiniz evlərdə də rəylərinizi yazmağı unutmayın. İndi isə qalxırıq 2-ci mərtəbəyə. Bu da 2-ci mərtəbəmizin qonaq otağı. Evin dörd tərəfi də cütdaşdır. Kim alacaqsa, Allah xeyrin versin inşallah. Gözəl evdir, almağa dəyər. Bu da ikinci mərtəbəmizin dəhlizi. Əvvəlcə sizə evin, belə deyim, balkonunu sizə təqdim edin. Çox gözəl evdir. Bu yataq otağı. Gördüyünüz kimi otaqların hər biri çox genişdir. Hər bir otağın geniş pəncərəsi var. Evə hər tərəfdən gün işığı dolacaq. Hər mərtəbənin pəncərəsinin reşotqası da qoyulub. Videomuz artıq bitmək üzrədir. Sonda qiymətini bir daha qeyd etmək istəyirəm ki, 120 min manatdır. Real alıcıya qiymətdə razılaşma oluna bilər. Bu da sonuncu yataq otağımız. Videomuzu sonra da izlədiyiniz üçün təşəkkür edirəm. Əlavə məlumat üçün buyurun, zəng edin və məlumat alın.